Rəhmətli şəhidimiz hamısı bizə əzizdir. Bəhruz İskəndərov haqqında Şəhidin Hekayəsi adlı bir proyekti Rəşad Aydınla həyata keçirmişdik. Qısa məlumat verim, bir övladı döyüşün qaynar vaxtında dünyaya gəlir. Adını Mədinə qoymağını özü döyüş bölgəsindən istəyir. Bu şəhidin hekayəsi necə təsirlidir əlbət. Döyüşdə xəbər tutur ki, övlad olmuş ona qismət. Atası üzün görmədi, qızının qaldı nəhayət. Bəhruz Mədinəyə həsrət, Mədinə Bəhruza həsrət. Atası üzün görmədi, qızının qaldı nəhayət. Bəhruz Mədinəyə həsrət, Mədinə Bəhruza həsrət. Vətən uğrunda verən can, şəhidin eşqinə qurban, səninlə qürur duyur Bəhruz Azərbaycan. Vətən uğrunda verən can, şəhidin eşqinə qurban, səninlə qürur duyur Azərbaycan. Vətən uğrunda verən can, şəhidin eşqinə qurban, səninlə qürur duyur Bəhruz Azərbaycan. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Azərbaycan. Arzusu idi, yox idi dünyada dərdi. İbadətin eləyərdi, İmam Hüseyni sevərdi. Ətirli gül idi sanki, şəhidlər ağası dərdi. Tanısın Azərbaycan, bu yiğit mömini mərdi. Ətirli gül idi sanki, şəhidlər ağası dərdi. Tanısın Azərbaycan, bu yiğit mömini mərdi. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Bəhruz Azərbaycan. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Azərbaycan. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Bəhruz Azərbaycan. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Azərbaycan. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Bəhruz Azərbaycan. Vətən uğrunda verən can, şəhidim eşqinə qurban, səninlə qürur duyur Azərbaycan. Rəhmət eləsin.